İsə olaraq başqa bir məsəl də çəkdi. Səmavi padşahlıq tarlasına yaxşı toxum səpmiş bir adama bənzidir. Adamlar yatanda onun düşməni gəlib buğdaların arasına dəlicə səpib ki, buğda böyüyüb bəhrə verəndə də dəlicələr də görünür. Ev sahibinin qulları gəlib ona belə dedilər: "Ağa, sən tarlana yaxşı toxum səpmədinmi? Bəs bu dəlicə hardan əmələ gəlir? O isə qullara dedi: "Bunu düşmən etmişdir." Qullar da ona dedilər: "İstəyirsənmi gedib onları çıxaram?" O dedi: "Yox, çünki dəlicələri çıxararkən onlarla birlikdə bulğdanı da qopararsan. Bu biçinə qədər hər ikisi birlikdə böyüsün. Biçin vaxtı mən biçinçilərə deyəcəm. Əvvəlcə dəlicələri toplayın və yandırmaq üçün onlardan dərz bağlayıb. Buğdana isə anbarlara topladı. Gəlib dedilər: "Tarladakı dəlicələr məsəlini bizə izah elə." Cavabında İsa dedi: "Yaxşı toxumu səpən bəşər oğludur. Tarla isə dünyadır. Yaxşı toxum padşahlığın övladlarıdır. Dəlicə isə Şərt olanım övladlarıdır. Dəlicələri səpmiş olan düşmən İblisdir. Biçin dövrün sonudur və biçinçilər isə mələklərdir. Dəlicələr toplanıb alovla yandırıldığı kimi bu dövrün sonunda da belə olacaq. Bəşər oğlu mələklərini göndərəcək. Onlar da pis yola çəkən bütün şeyləri və qanunsuzluq edənləri onun padşahlığından toplayacaq və onları odlu sobaya atacaqlar. Orada ağlaşma və diş qıcırtısı olacaq.